Daşkəsən rayon polis şöbəsinə 78 yaşlı Bakir Verdiyevin odlu silah hazırlaması barədə məlumat daxil olub. Əməliyyat tədbirlərinə başlayan polis əməkdaşları Verdiyevi şübhəli şəxs qismində saxlayıblar. Onun Daşkəsən qəsəbəsində yerləşən fərdi yaşayış evinə baxış keçirilərkən oradan iki müxtəlif çaplı odlu silah və onlara məxsus patronlar aşkarlanıb. Tərəfimizdən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Bakir Verdiyevdən bir ədəd ov tüfəngi və kustor üsulla hazırlanmış bir ədəd tapança və həmin tapançalar üçün nəzərdə tutulmuş kustor üsulla hazırlanmış 12 ədəd patron aşkarlıq götürülmüşdür. Saxlanılan Bakir Verdiyev uzun illərdir bu işlə məşğul olduğunu, ancaq tutduğu əməlin əslində cinayət tərkibi daşıdığını bilmədiyini deyib. Ahu kişi əməlinə görə peşmanlığını da gizlətməyib. Özüm, yəni fikirləşməmişəm bu günü. Evdə saxlayırdım elə ehtiyat şeydə. Bax belə. Onlar 3 il 4 il onlar elə özümdə olub. Saxlayırdım evdə ehtiyata və s. işte. Bakir Verdiyevin evindən aşkarlanan silahlardan hər hansı bir cinayət əməlində istifadə olunub olunmadığını müəyyənləşdirmək üçün maddi sübutlar ekspertizaya təqdim edilib, araşdırmalar gedir. Yəni, insanın adının Bakir olmağı əsas şərt deyil. Əsas odur, əməllərimiz Bakir olsun. Binəqədi rayon polis idarəsi 7-ci polis bölməsinə əvvəllər